İran İslam Respublikası Türkiye'nin Ayasofya məbədini məscidə çevirməsi haqda qərarına münasibət bildirib. Kanal 8 haber verir ki, İran Xarici İşlər Nazirliyinin sözcüsü Abbas Musevi bəyan edib ki, bu addım Türkiye'nin daxil işidir. Türkiye xalqı və müsəlmanların məmnuniyyətlə qarşıladığı Ayasofyanın ibadətə açılması qərarından biz də xoşbəxtlik duyduq. Ayasofyanın statusu və durumu ilə bağlı qərar Türkiye'nin daxili məsələsidir. Bu Türkiye'nin suverenliyi və istiqlalı çərçivəsində qiymətləndiriləcək bir mövzudur, deyə İran Xarici İşlər Nazirliyinin sözcüsü qeyd edib.